Belə bir təsəvvür yaranır ki, ermənilər əsas məsələ kimi Laçın dəhlizi ilə bağlı, güya bağlanması ilə bağlı məsələni gündəmə gətirməyə çalışırlar. Bu da əsas məsələnin diqqəti yandırmağa xidmətdir. Dəfələrlə demişik ki, ermənilər indiki şəraitdə, indiki şərtlər daxilində sülh müqaviləsində nə qədər mümkündür yayınacaqlar və müxtəlif bəhanələr atacaqlar ortaya. İndi Laçın dəhlizi ilə bağlı ki, güya bağlanıb, əslində bağlanmayıbdır, gediş-gəliş sərbəst şəkildədir. Müvəqqəti bağlananda da ermənilərin özünün günahı ucbatındandır. Mən dəfələrlə demişəm ki, əgər ermənilər normal yaşamaq istəyirlərsə Xankəndi və ətrafında Azərbaycanın şərtlərini və tələblərini tam şəkildə yerinə yetirməlidir. Çünki bu ərazi Azərbaycan əraziləridir. Azərbaycan hökumətinin dediklərinə də əməl etməlidirlər. Ora-bura onlar şikayət etdikcə, beynəlxalq təşkilatların üstünə qaçdıqca, ayrı-ayrı dövlətlərin üstünə qaçdıqca Azərbaycan qayda-qanunu biraz da möhkəmlətməlidir. Biraz da bərkitməlidir. Başa düşməlidirlər ki, ora-bura getməyin mənası yoxdur. Azərbaycan heç kəsə heç nəyə nə tapşırıq verə bilmir, nə göstəriş verə bilmir ki, falan yeri bağla, falan yeri aç. Bunu onlar başa düşməlidirlər artıq. Azərbaycan hər dəfə bunu göstərməlidir. Amma indi Charles Michelin dediyiniz o bəyanatında məsələn iki tərəfi vardı ki, həm Laçın dəhlizi ilə yüklərin daşınması, həm də Bərdə-Ağdam yolunda yolunun yüklərin hər ikisini paralel şəkildə, yəni alternativ şəkildə. Əslində isə Ağdam-Əsgəran yolundakı vəziyyəti də indi görürük. İndi görürük. Onu da görürük ki, şonu görürük ki, orada o beton piltələr düzürlər, neynəmək istəyirsiniz ondan. Azərbaycan istəsə onları götürüb kənara atıb gedə bilməyəcəkdir. Yəni bunlar elə bir ki, özlərini, ağıllarını itiriblər. Mən dünənlər orada oldum, Ağdamda, gördüm, həmin dəmir yolda gördüm ki, dəmir yol gəlib Ağdama çatıbdır. Düzdə o dəmir yol vağzarı hələ tikintisi başlayacaqdır yəqin ki, mən hazır işləri gedirdi orada. Amma dəmir yol artıq işləyir, yüklər yəni, də gətirmişdir. Yəni tezliklə bunu etmək Azərbaycan üçün mümkündür. Ham mümkündür, hazırdır. Hazırdır orada, yəni bizim müşahidə edənlər də, o məlumat verənlər də bildirdilər ki, tam şəkildə artıq yüklər daşınır, Ağdamına gəlir və burada da maşınlarla əvvəlki kimi Sovet dövrü deyilən dövrdə olduğu kimi dəmir yol işləyirdi Xankəndinə qədər, o da davam etdirilə bilər, o da plandadır, o da variantdır. Ona qədər də maşınlarla oradan çox asan şəkildə, yaxın bir məsafədir. Bunu haradansa özlə, burada iqlim məsələsi də var. Yəni, Laçın dəhlizindən il boyu işləmək belə çətinliklər qış vaxtı, havalar çətinləşəndə çətin olur. Amma bu elə bir yoldur ki, yəni burada Bakıdan, deyək ki, Bərdəyə, Bərdənin Ağdama heç bir maniyyə yox. İl boyu, yəni 12 ay ərzində heç bir maniyyə həmin yol işləyə bilər. Yəni, onların özü də əgər maraqlıdırlarsa, bunların yükü və yaxud adamların getməyə, gəlməyə başqa bir proses, onlar rahatlığını istəyirlərsə, bu yola razılaşmalıdır. Amma indi o məsələnin üzərində dayansına ki, Charles Michel dedi ki, yol açılmalıdır, elə demədi axı. Charles Michel ortaq variantı ortaya qoydu ki, olsun müəyyən bir məqamlarda Laçın dərzindən istifadə eləmək olar, amma burada Bərdə-Ağdam variantı ortadadır və uyğundur hər tərəf üçün, geostrateji baxımından da, tezlik baxımından da, məsrəflərin az olması, vaxt itkisi baxımından da və sərfəli bir variantdır. Onun görə də bugünləri Paşinyan doğrudan da məsələdə düzgün bir mövqe tutmaq istəyirsə, qərəzli mövqe tutmaq istəyirsə, o şəkildə qoymamalıdır. Haqqı yoxdur məsələn o şəkildə qoysun və yəqin ki, növbəti toplantı bilirsiniz ki, Brüssel görüşü gözlənilir növbəti. Yaydan sonra. Bəli, gözlənilir. Orada da yəqin təzədən qoyulacaq, bizim fikrimizi tərif eləməyə ehtiyac yoxdur. Biz bilirik nə deyirik. Məsələ də bu şəkildədir, başqa yerə yozmaq və yaxud yeni bir münaqişəli şərait yaratmaq ehtiyac yoxdur.